Mr. Bean, Lady Gaga, Vladimir Putin və Zahid Oruc. Bunları birləşdirən nədir? Facebook. Bugün kimisə dəyirmanın başından ölü bıraxsan, bir də görəcəksən öz bloqundan diri çıxdı. Burada diri həyatla virtual həyat arasında həmişə internet provayderləri olur. Professor nickname-li bu gəncə isə nə bak internet lazımdır, nə hotel lazımdır, nə də ki başqa kəkil. Like. Bloqa xoş gəlmisiniz. Mən Azərbaycanda ilk bloqerəm ki, eyni portalda da yaşayıram. Bu mənim profilimdir. Onu tez-tez dəyişirəm. Like. Bu mənim divarımdır. Orada kimin ürəyi nə istəsə yaza bilər, açıqdır. Like. Mən özüm də tez-tez başqalarının divarına nəsə yazıram. Like. Bloka əlim çatmayanda Twitterə mesaj göndərirəm. Orada mənim xeyli followerlərim də var. Nə qədər? Bu sayğac hamısını göstərir. Like. Bizim blokda çoxlu spam da yığılır. Spam filtrimiz çox zəifdir. Ayda bir dəfə işləyir, ya işləməz. Çoxlu dostum var. Hamısına bir-bir request göndərmişəm. Mən onlayn olanda burada işıq yanır. Hamı bilir ki, buradayam. Like. Mənim blokum xoşunuza gəlirsə, xahiş edirəm bu düyməni basın. Like.